Sosial şəbəkələrdə yayılan bu görüntü cəmiyyətdə kəskin etirazla qarşılanıb. Araşdırmamız zamanı məlum oldu ki, görüntülər Biləsuvarın Ağayır kənd sakini İsmail Şəmsizadə və dostu Azər Quliyev tərəfindən çəkilərək yayılıb. İtlər bağlamışdı, o zaman itlər yeri batıq olduğu üçün o itlərin yerini ayırdım. Çəkdi, TikToka qoydum, bu vəziyyətə gəlib çıxacağını bilmirdim, ona da çox peşmanam. Öz həyətimdə də bu dəqiqə it saxlayıram. İt mənim hal-hazırda dostum kimi şeydir. Hər zaman qoyuna gedir, məndən gəlir. Biz öz itlərimizi yəni saxlayırıq, yəni qoyuna görə yəni çaqqaldan, canavardan müdafiə eləmək üçün. Çəkməkdə başqa niyyətimiz yoxdur. Olubdur, yəni üzr istəyirik, yəni bağışlayın. Görüntüdə qeyri-humanist davranılan küçüklər sağ-salamatdır və İsmailın himayəsindədir. Qeyd edək ki, hər iki şəxs artıq əməlinə görə müvafiq orqanlar tərəfindən cəzalandırılıb.